Gaydar hocamıza Selyan'a gelirik ve fiziki məhdudiyyətləri olan bir soydaşımızdan bəhs edəcəyik. Xüsusilə də o az yaşlıdır və onun həyat hekayəsi, nəticə itibarilə dövlətin də ona göstərdiyi yardım bir çoxları üçün həm ümid doğura bilər, həm də nəticədə növbəti motivasiya ola bilər. İzləyin. Anadan gəlmə fiziki qüsurlu olan Murad Səmədovun hazırda 25 yaşı var. Onun sözlərinə görə hər gün əl arabası ilə getdiyi yollarda maniyələrlə qarşılaşır. İstədiyi zaman apteklərə, marketlərə və digər iaş obyektlərinə gedə bilmir. Mən hobilərim kətan parçasında toxumaqdır, xalçaçıcılıqdır, sonra oymaçılıqlandır, fotoaparatçılıqdır, yəni belə. Amma əsas sənətim kompüterdir. Yəni marağım onun üstündədir, yəni. Fiziki və əqli cəhətdən əlilliyi olan uşaqlara qarşı cəmiyyətin münasibətini dəyişmək məqsədi ilə həm dövlət, həm də QHT və icmalar tərəfindən geniş maarifləndirmə və məlumatlandırma kampaniyaları, ailələrlə birgə təlim seminarlar təşkil edilməli və ya bu tipli fəaliyyətin şəbəkəsi genişləndirilməlidir. Birinci qrup əlilliyi olan Murad Səmədov da çox istedadlı gənclərdən biridir. Biz də bir əlil də olsa biz də bir insanıq. Yəni, cəmiyyətin parçası yox, biz də bir yaşamaq üçün, bir nəsələ ümidlə yaşamalıyıq. Fiziki qüsurlu uşaqlar adi uşaqların edə bildiyinin çoxunu bacarmır. Eyni zamanda onların qəlblərinin genişliyinə, yaşamaq arzusuna, sevmək bacarığına bir çoxlarımız qibt edə bilərik. Bəlkə də onlar bizim bilmədiklərimizi bilirlər. Buna baxmayaraq, cəmiyyətimiz onlar barədə geniş məlumata malik deyil. Ən böyük problemlərdən biri valideynlərin öz əlil uşaqlarını evdə gizlətməsidir. Nəticədə onların cəmiyyəti inteqrasiyası üçün çətinliklər yaranır. Sujetimizin qəhrəmanı Murada ən böyük dəstək anası Rəsmiyə Səmədovadandır. Murad uşaq vaxtında fiziki imkanı çox məhdud olduğu üçün biz onun üçün çox çətinliklərimiz olub. İndi hal-hazırda böyüyüb, 18 yaşından bu işlə məşğuldur. Bizi cəhdimiz qədər onun fiziki imkanın yaxşılaşdırması üçün çalışmışıq. İndi Muradın özü kimi uşaqları, fiziki məhdudiyyətli uşaqları başına yığıb, onlarla kurslar keçirik. Kompüter kursları var, dərzilik, toxuculuq, belə uşaqlarla əlavə hazırlıqlarımız var. Murad Səmədovun istedadı və xüsusi bacarığı qarşısında gəldiyimiz qənaət isə bir mənalı oldu. Hər kəs vətəndaş olaraq belə uşaq və gənclərə kömək etməklə onların cəmiyyəti inteqrasiya olunmasına yardım etsə, o zaman ilk olaraq vətəndaşlıq borcunu yerinə yetirmiş olar. Axı onlar da bizlərdən biridir. Yaqub Mehdoğlu, Vüqar Qaliboğlu, xanım Cavanşir qızı, Space Salyan. Fiziki qüsurlu həm də regionda yaşayan, xüsusilə Səlyan kimi bir yerdə yaşayan birisinin həyata bu qədər atılması, özünü realizə etməsi doğrudan təsiridir, çox təsiridir. Yəni, Azərbaycan kimi cəmiyyətdə normal, yəni fiziki göstəricilərə tam normal olan şəxslərin belə bu və ya başqa şəkildə özlərini realizə etmələri necə çətindir, biz bunu gözəl bilirik. Yəni, obyektiv, subyektiv səbəbləri biz bilirik. Yəni, gənclər öz həyatlarını qurmaq üçün hansı proseslərdən keçirlər, qohumbazlıqdan, yerlibazlıqdan, ondan sonra müəyyən o korrupsiya, rüşvət reallığından keçib, bunları aşıb haradasa nəsə ola bilirlər. Bir də düşünün ki, siz fiziki qüsurlusunuz və həm də regionda yaşayırsınız, özə regionların içərisində məhz Səlyanda, yəni bunu xüsusilə vurğulamağımın da səbəbi var, yəni heç kim başqa bir yeri yozmaz. Yəni, daha məhdud imkanlar filan baxımından mən bunu deyirəm. Amma ən çox zəhmətkeş insanların yaşadığı yerdə məhz Səlyanda, bax, bu da yəni, həmən o şəxsin o formada özünü realizə etməsində bəlkə də əsas faktorlardandır.